Azərbaycanın Qarabağ bölgəsindəki qondarma qurum özünü buraxdığını elan edib. Unikal xəbər verir ki, bu barədə qondarma quruma rəhbərlik etmiş Samvel Şahramanyan qərar verib. Qərara əsasən, qondarma rejimin bütün qurumları və təşkilatları fəaliyyətini dayandırır. Bununla da Dağlıq Qarabağ Respublikası öz mövcudluğuna son verir. Bu qərar 2024-cü ilin yanvarın 1-nə etibarən qüvvəyə minir.